Tamaşaçılar bilmirdi ki, Tovuzda fəaliyyətə başlayan bu televiziya tək Azərbaycanın yox, bütün Cənubi Qafqazın ilk xəbər kanalı olacaq. Bura cəbhə xəttidir. Sərhəd yox, cəbhə. Ateşkəs rejimində informasiya bir silah kimi avtomatdan geri qalmış. Tovuzun cəbhə xəttindəki bu son yaşayış məntəqəsini ermənilərlə cəmi 350 metrlik məsafə ayırır. Əlbəyli sakinlərin hazırda iri çaplı silahlarla atıya tutublar. Ermənilər bu ateşindən sakinlər evlərindən çıxa bilmirlər. Gözləyirlər ki, atışma səngisin. Cəbhədə düşmənə qarşı məhz bu silahla dayanan bir xəbər kanalının yaranması vətən üçün həqiqətən lazım idi. Təsadüf deyil ki, Türkiyə TV-nin sloganı belə oldu. Vətən buradan başlayır. Qarşıya qoyulan məqsəd, xəbər kanalının qurulması yaxşı səsləndiyi qədər də çətin idi. Nəzər alsaq ki, bu layihə nəinki Azərbaycanda, Cənubi Qafqazda ilkdir. Deməli, layihə müəlliflərinin istinadı buraları deyildi. Ortada dünyanın aparıcı xəbər kanalları, BBC, CNN, Euronews-la yarışmaq qədər qlobal bir iddia var. Hazırlıqlar gedir. Cənubi Qafqazın ilk xəbər kanalı yaranır. TTV rəhbərliyi bu kanala Azərbaycan telemekanından az sayda peşəkar dəvət edir və ardınca işə qəbulla bağlı kastinq elan olunur. Əsas hədəf kollektivin gənclərdən, xüsusən də yerli kadrlardan təşkil olunmasıdır. Beləliklə, TTV qapılarını xəbər sahəsində çalışmaq istəyən bütün gənclər üçün açır. Xeyli adam gəlir, seçim olur. Xəbər sahəsinə əvəzli, lakin televiziya təcrübəsi olmayanlar da kastinqdən keçir. Çünki TTV onları mütəxəssis kimi yetişdirəcəyinə əmindir. Ümumiyyətlə, son zamanlar TTV dəfələrlə bölgə əhalisinə və bölgədə Respublikadan maraq göstərən insanlara televiziya sahəsində, televiziya xəbər sahəsində çalışmaq üçün şanslar verir və bu baxımdan növbəti seçim turumuzdur. Və mən onu deyə bilərəm ki, ötən turdan fərqli olaraq bu səfər müraciət edən insanların əksəriyyəti daha səviyyəli idi və bu işə daha məsuliyyətlə yanaşmışdılar. Bir tərəfdən kadr potensialını gücləndirən TTV günü gündən təqdim etdiyi xəbərlərin keyfiyyəti ilə yanaşı sayını da artırır. Yenicə yaranan TTV daha bir məsuliyyətin altına girir. 24 saatlik yayım, həm də hər saatin tamamında xəbər buraxışı ilə. Gözləntilər özünü doğrulur. TTV-nin hər saat təqdim etdiyi xəbər buraxılışları Azərbaycanın regionlarına əhatə etməklə yanaşı bütün dünyada baş verənləri də əks etdirir. Daha bir qərar. Hər 30 dəqiqədən bir xəbər buraxılışı. Bununla da TTV buraxılışlarının tutqalı sayını 48-ə çatdırır. Əslində TTV-nin yarım saatdan bir informasiya təqdim eləməsi təkcə Azərbaycan deyil, Cənubi Qafqaz deyil, dünyada çox nadir telekanallardan biri olduğunu göstərdi. Çünki dünyada barmaq sayı qədər olmayan hətta telekanallar var ki, onlar yarım saatdan bir xəbəri təqdim edə bilirlər. Bu baxımdan TTV heç şübhəsiz çox böyük uğura imza atıb və inanıram ki, bu başlanğıc həqiqətən də uğurlu olacaq. Və bu istiqamətdə fəaliyyət göstərmək üçün TTV-nin hər cür potensialı var. Hazırlıqlar təkmilləşmə davam edir. Çünki qarşıda daha məsuliyyətli bir missiya dayanır. Ümumrespublika yayını. Bu vaxta qədər əhatəsinə görə Azərbaycanın ən iri regional yayımçılarından biri kimi Gəncə, Qazax, Şəki, Zaqatala, Mərkəz Aran, Aran Qarabağ inzibatı regionları və Gürcüstanın bir çox ərazisində yayınlanan TTV-nin xəbər buraxılışı bütün Azərbaycan tamaşaçılarına təqdim olunmalıdır. TTV tamaşaçılarının qarşısında analog olmayan studiya ilə yeni tərzlə çıxmaqda israrlıdır. İşlər sürətlənir.
10 May 2014. Hemen gün TTV'de herkes heyecanlıydı. Ülkenin 10. müstəqil telekanalı Region TV Ümum Respublika yayımına start verdi. TTV'nin elde ettiği təcrübə və uğurlar nəzərə alınmışdı. Region TV'nin xəbər mərkəzi məhz bu kanalda, TTV'də yaradıldı. Tamaşaçıların gözü yeni kanaldadır. Bu kanalın xəbərlərini TTV təqdim etməlidir. Saat 13:30-da. Region TV'nin hörmətli izləyiciləri, bugün informasiya buraxılışını ilk etdirir. Rəhbərlik də daxil olmaqla bütün kollektiv bu buraxılış ekranda yox, elə pavilyonda izləyir. İlk xəbər buraxılışı qüsursuz, daha dəqiq desə yüksək keyfiyyətlə başa çatır. Bu, fərqli xəbər təqdimatı idi. Kamera quruluşundan tutmuş, xəbər tərsinə qədər. Bu buraxılış TTV-nin xəbər kanalı kimi Azərbaycan tamaşaçısına təsdiq idi. TTV-çilər isə bu təsdiqin qürurundan göz yaşlarını saxlaya bilmir. Tovuzda fəaliyyətə başlayan bu televiziya tək Azərbaycanın yox, bütün Cənubi Qafqazın ilk xəbər kanalıdır.